İndi sesliyərdik. Bizim dostumuz, əzizimiz Gəncənin, ümumiyyətlə Azərbaycanda çox tanınmış bir dostumuzdur. Röşən buradadır. Gürültülü alqışlar gəlsin. Bilirəm ki, siz onu çox sevirsiniz. Röşən, buyur. Çox sağ ol, Fərvi. Çox təşəkkür edirəm. Əvvəl axşamınız xeyir olsun deyirəm. Gələn qonaqlar, hər kəs salam verirəm. Səbəbkarları ürəkdən təbrik edirəm. İnşallah gözəl balanın böyük toyuna gələk. İstəyərdim ilk növbədə qonaqlarım üçün bir neçə gözəl həzin musiqi feyliyə, sonra yenidən əyləşən qohumları, dostları, yaxınları rəqsə dəvət edəyək. Beyli xanımı salam edirəm, gözəl sənətkarımızı, xoş gəlirsiniz. O bu boyda bir can.
Teşekkürler. Bir daha tebrik ederim.